Əziz dostlar, əziz yoldaşlar, bağ ev istəyən müştərilər 17 sot kupcalı bir evimizi təqdim edirəm. 2 mərtəbə, 4-5 otaqdır. Yekə otaqlarda belə edə bilərsiniz. Bax, bizi üzüm tarması səlqəli bir həyəti var. Bax, 2 mərtəbə evimiz, qaza suyu işığı, 3 fazadır işığı. 17 sotdur, 12 sotunun kupçası var, 5 sotu pay torpaqdır. Bax, bu gördüyünüz baseynimizdir. Baseyn hissəsi. Qabağında obyektləri var, istəsəz arenda verin, istəsəz özünüz işlədin. Bu gördüyünüz hissə bir otaq tam təmirli, yaşayışlı bir evdir. Yəni axıran otağı kimi nəzərdə tutulub, yaşayışlı olub. Keçid eləyək. Sizi evlə tanış eləyim. Əsil bağ evi axtaranlar. Baxın. Bax, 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 görürsünüz koridorumuz, zalımız necə genişdir, zal hissədir. Bax, burada. Yəni qəribə bir proyektdir. Gir-gir qurtarmır, ona görə mən video uzanmasın deyə qısa çəkirəm. Otaqları sizə göstərim. Baxın. Bax, onun da qapısı burdandır. Orta bağlanıb. Buranı da bir otaq eləməyə bir dənə mansard hissəni də göstərim sizə. Diri splaşnoy mansardır. Orada da otaqlar bölüb ev eləyə bilərsiniz. Otaqlar və yaxud da diri mansard kimi saxlaya bilərsiniz. Çerepizə şiberləndi. Qiymətimiz əziz dostlar. Ev sahibi 17 sotda bu 2 mərtəbə ev, qaz, su, işıq, işıq sayğacı, 3 vaza sənaye olan 125 min manat deyir. Real alıcı gəlsə inşallah razılaşma olacaq. Sağ olun, var olun.